dünyanın verdiği bütün şirinliklərə aldanmayın. Bir acılığa hazır olma məcbun verir. Verir, bir gün alma məcbun verir. Və o acılığı şirin eləmək üçün, o acılığı şirin eləmək üçün sən elə yanaş ki, acı olmasın da, biləsən, hazır olasan və desən ki, mən 5 gün bu dünya üçün yaşamıram ki, mən əbədiyyət yolunun yolcusuyam, əbədiyyət yolunun yolcusuyam. Və dünyada Həm bunu gözləyən, ağıbət məni də gözləyir, amma mən narahat deyiləm. Belə dünyadaykən də kefdəyəm, dünyadaykən də yüküm yüngüldü, axirətdə də xoşbəxtliyim davam eləyəcək. Hər bir məsələyə belə yanaşsaq çox yaxşı olar. Problemlər, bəlalar çox vaxt bizə nəyisə başa salmaq üçündür. Həyatımızda nəyisə düzəltmək üçündür. Və bu bəlalar bizə nəyisə anlatmaq istəyirsə, biz bəla gələndə yaxud bələdən öncə bəzi şeylər başa düşsəydə bələyə ehtiyac olmur. Mən demirəm təqvalı insanın həyatında çətinlik olmur. Amma artıq o cəza kimi olmur. O yadda saxlayın bu qaydanı. Nə zaman bəlalar, sıxıntılar sizə acı gəldisə bilin ki bu cəzadır. Yox, əgər bələdən zöv qaldınsa, ləzzət aldınsa, alovu səni xarab eləmədisə, o zaman görsənir ki, şun düzdür. Bəlalər sadəcə sənin məqamının uzalması üçündür. Sıxıntılar vasitəsilə ucalmalısan, yüksəlməlisən.